Qızımız 2 universitet bitirib. 3 dənə xarici dil bilir. Abırının ismətinə söz ola bilməz. Bizim burada nə işimiz var? Duraq ki, deyir, gül kimi qız. Bizim bambula nəslimizə yaraşır. Kaş məndə də beləsi olardı. Gör nə qəşəng velosipeddir. Kaş məndə də beləsi olardı. Götünüzə qoyun. Olar bir dənə də mən zarafat eləyim. Ha, elə də yetim. Dən zəhmət olmasa deyə bilərsiniz 9. 9 rəqəminə qafiyə yoxdur axı. Görəsən nə deyəcək? Ha, 9. Sənin var yoxun. Siz nə edirsiniz burada? Mama bizi cəzalandırıb. Sənin maman da ağ eləyib ha. Ata, o əmi niyə elə eyib bəcərdi, hə? Aa, sal özürü sayın. Uşaqdır da başa düşmür. Eyb yox müəllim, mənim. Uşaqda eyb yox. Ayıb olsun oğlum. Mən sənə belə tərbiyə vermişəm. Nə olsun ki, indi əmi götü oxşayır.